Kapalı kadınlar. Ayşe kapalı. Laçın şəhərinin mərkəzi küçələrindən keçirik. Dağlar qoynunda bu şəhər 28 il idi ki, öz sahiblərinin həsrətini çəkirdi. Elə biz də bu şəhərin, bu yerin, bu yurdumuzun, atı uzağımızın həsrətini çəkirdik. Artıq buradayıq. Operatorımız evlərdən göstərsin bizə. Dağlan evlər də var. Onlar əsasən çoxu 1992-ci ildə yandırılıb, sökülüb, dağılıb, talan edilib, amma qalanlar da var, yaşanması mümkün olan evlər də var ki, hələ salamatdır. Bu evin də gördüyünüz kimi qapı pəncərəsini söküb aparıblar.